Sabahınız xeyir olsun Tofiq, sabahınız xeyir Aidə, tamaşaçıları da salamlayırıq. Bəli, 30 il bundan əvvəl törədilən o faciə unudulmur, unudulmayacaq. Bunu elə siz məndən əvvəl, bağlantıya qoşulmazdan əvvəl göstərdiyiniz sujetdə də məlum oldu ki, təbliğatın, maarifləndirmənin ilk mənbəyi, ilk başlanğıcı elə təhsil ocaqlarıdır və bu səbəbdən, bu məqsədlə də biz gəldik təhsil ocaqlarından birinə. İlk dərs deyil, ikinci dərsdə artıq və elə 8 Ç sinifinə daxil olduq, açıq olan ilk sinif otağına. İkinci dərs olsa da elə burada da Xocalı faciəsi ilə bağlı dərs keçilir. Hal-hazırda Rolika, Xocalı faciəsinə həsr olunan sənədli filmə baxırdı uşaqlar. Sinifin müəlliməsinə, həm də elə sinif rəhbərdir, səhv eləmirəmsə. Sabahınız xeyir olsun. Sabahınız xeyir. İlk dərs deyil dedim, ikinci dərsdir. Fərqanə müəllimə 8 Ç sinifinin sinif rəhbəridir. Fərqanə müəllimə, biz istəyərdik, siz bizə məlumat verəsiniz ki, birinci dərsdə nə olub və artıq ikinci dərsdə göstərdiyiniz bu belə deyək də sənədli filmlər uşaqlara nəyi izah edirsiniz? Bəli. Deməli, bizim məktəbimiz 6 günlük məktəbdir. Lakin 5 gün təhsil alan şagirdlər də var. 5 gün təhsil alan şagirdlər üçün artıq fevral ayının 25-dən və ümumiyyətlə həftə boyunca silsilə tədbirlər keçirilir. Xocalı ilə əlaqədar, soyqırım ilə əlaqədar. Dünən bizim məktəbimizdə məhz bu şagirdlərin və məktəbimizin digər şagirdlərinin iştirakı ilə geniş tədbir keçirilmişdir. Dərmi masa keçirilmişdir. Bugün isə birinci dərsdə radio kompozisiya olmuşdur və məktəbin bütün mərtəbələrinə yayılan uşaqların sədaları, əlbəttə ki, bu uşaqlar o zaman dünyada olmasalar da, lakin biz öz haykırtımızı bütün dünyaya və şagirdlərə çatdırmaq istədik ki, məhz uşaqların səsi ilə Xocalıya ədalət. Təşəkkür edirik və elə bu belə deyək də minvalla da dərslər davam edir. Mən istərdim icazənizlə uşaqlara da bir yaxınlaşaq. Görək artıq kifayət qədər yuxarı sinifdir, 8-ci sinifdir və onların bildikləri, onların öyrəndikləri təbii ki, həqiqəti elə özləri, öz yaşıdları arasında da yayırlar, təbliğ edirlər. Səndən başlamaq istəyirik. Adın nədir? Faris Şirinov. Faris, Xocalı faciəsi haqqında bildiklərini və bax dərslərdə sizə nələri öyrədirlər, onu istəyərdim bir tamaşaçılar eşitsinlər sənin dilindən. Artıq biz birinci dərsimizə Xocalı faciəsinə həsr etmişik. Bununla da 1992-ci ilin 25-dən 26-sına keçən gecə Rus qoşunları və erməni qoşunları birləşərək Xocalıda qətliyam etmişlər. Nə qədər insanlarımız həlak oldular. Bu bizim qan yaddaşımızdır, heç vaxt unutmamalıyıq. Bugünümüzə baxsaq, biz müzəffər ordumuzun 44 günlük müharibədə biz qalib gəlmişik və heç vaxt qan yaddaşımızı unutmamalıyıq. Təşəkkür edirik, təşəkkür edirik, uğurlar arzuluyuruq və mən istəyərdim ki, Elgün operatorumuz göstərsin həm sinifi, həm də elə sinifə daxil olanda diqqətimi cəlb elədi uşaqların əl işindən ibarət, əl işlərindən ibarət və belə rəsm sərgisi də hazırlanıb sinifdə. Məktəbdə həm Rus bölməsi, həm də Azərbaycan bölməsi var. Ona görə elə həm Rus dilində, həm də Azərbaycan dilində biz bütün dünyaya car çəkdiyimiz o Xocalıya ədaləti onlar öz çəkdikləri əl işlərində, şəkillərdə də göstərirlər. Mən istəyərdim sənin də fikirlərini öyrənək. Bax, dərslərdə Xocalı ilə bağlı dərslərimiz olur birinci, ikinci saat. Ümumiyyətlə, bugün gün boyu yəqin ki, elə Xocalı faciəsi ilə bağlı təbliğat işləri davam edəcək məktəbdə, tədbirlər artıq başlayıb. Sizə nə öyrədilir və siz öz həmyaşıdlarınız arasında nələri təbliğ edirsiniz? Xocalı soyqırımı bizim qan yaddaşımız sayılır. Biz təbii ki, bugünə qədər unutmamışıq və unutmayacaq. Biz öz həmyaşıdlarımıza Xocalının dəhşətli bir soyqırım olduğunu və ermənilər tərəfindən törədildiyini hər kəsə çatdırmaya çalışırıq. Və Ermənistanın bilir ki, dövlət yaratmaq cəhdi bizim Azərbaycanlıların, on minlərlə Azərbaycanlının qətlinə səbəb oldu. Amma 30 il sonra 2020-ci ilin 27 sentyabrdan başlayan 44 günlük müharibədə biz qalib gəldik və mən xoşbəxtəm ki, bu qalib ordumuzun, bu qalib dövlətin şagirdi, vətəndaşı.
Teşekkür ederim. Çok sağ ol. Her birimiz gururluyuq. Her birimiz fəxr edirik ki, qalib ölkənin vətəndaşlarıyıq. Və istəyərdim nəzərinizə onu da çatdırım ki, məktəb, elə sadəcə bu 91 sayılı məktəbdə olduğumuz üçün buranı deyirəm. Amma bütün məktəblər, bütün təhsil ocaqları, həm də dərslər bitəndən sonra Anaharay abidəsinə yürüş edəcəklər. Buyurun, söz sizdədir.